Ha, ücret çekiyor. İnsan Ama bunu özüm şöyle tuğul. temizliyorum onu daha tamam. Ha, bunu tuğul. Ha, bu biraz yakın gitsin üstüne ya. Bak, buradan su, su. O Söğüt ağacı götürdü. Söğüt ağacının o yüzüyle getirdi. Sonra bu traktör getirdi. Traktör getirdi bu tarafta. Kent haritası təxminən 5-6 metr tarafa çekti bunu. Çetirenden sonra bu sahaya giden yol daraldı. Bak sonra da bu taraftan sonra da mele yeri sattı. Mele yeri satan sonra onlar da bari çekende geldi yol daraldı. Buradan sahamıza giden yolu bak bu yol. Bize daraldığına göre teknikan buradan giriş çıkışı mümkün değil. Ona göre de 2013 yılında dedim bildirim, bəs ayıbdır. Bari sahaya giden yolu niye daraltmışsan? Dedi ki, əhəmiyyət vermədi bir sözünü de. Ondan sonra hele bak orada dediğim kimi sonra ben gittim Həsən müəllimə dedim. Həsən müəllim dedim, ben sənədlər apardım, göstərdim. Sahəni bilənə dedi ki, bəs sənin 44 sot, 46 sot yox, 89 sot torpan zəbt olur. Ondan sonra da bak o əvvəl dediklərim başıma gəlib. Bütün aidiyyət orqanlara müraciət eləmişim. Bunların mərdanı da pulu çox, tamaşan pulu çox. Mərdanı Ali Məhkəmə müdafiə edir, tamaşanı prokuror müdafiə edir. İldırımı da hansısa bir nazir müdafiə edir. Onu görürdü, rayonda tümbul, hamısı da onu müdafiə edir. Mən tamaşa kimdir, onu da tanışdığı verir. Tamaşa da hal-hazırda Yevlax Notari kontorunda notaris işləyir. Onun əlaqəsi? O tamaşa, tomaşa. Mənə telefonda hədə qorxu gəldi. Mənim adımı hallandırma, yoxsa sənin otağını dağıdaram, yandıraram. Yani sizin etdiyiniz iddialarla bunun hər hansı bir hansı əlaqələri var mənim? Bəs o saxta müzədə mənim yoldaşımın adından gedib 24 saatda onun onda yıldırım orada alqı satqı müqaviləsi zad elibdir. Sənət əşimi apardı. Halbuki yoldaşım evdən çölə çıxmıyor. Heç bir sənət dediğimizə atmıyıbdır. Yani tamaşa sizin rayonun notariyat kontorunda işləyib yoxsa? Bəli, o vaxtı iki notar, bir salin notariyat kontoru vardı, iki salin notariyat kontoru vardı. Tamaşa iki salin notariyat kontorunda işləyirdi. Mərdan bir salı. Mərdan Görkəmlisini bu sənətdədir isə düz gəlmir. Ona görə Mərdan İldırımı dedi ki, get bir evdə tamaşada sənətləşdirmə apar. Qoy hamısı mənim üstümdə qalmasın. Mən hamısı sənətləşdirəm. O da getdi onda sənətləşdirmə apar. Bunların hamısını bilmişəm 2013-cü bu sahənin gedən yolu daraldılmasından sonra bunlar bilir. Çünki sənətlər bizə vermirdilər. Sənətləri bələdiyyə işçilərindən göndərmişlər evə saxta sənətlər. Mən də baxmamışam elə, çünki bilmirdim. Mən də inanırdım ki, bu düzgün. Çünki mənim işləkim olmadı, sahib ölçülər aparmışdır. Bak, ona görə də bu vəziyyəti var. Yani siz iddia ediyorsunuz Tamaşa Xanım ve Mərdan Bəyim sizin aile üzvlərinin imzalarını saxtalaşdırıblar. Böyle böyle. Mənim Mərdan'da, Həsənzadə Mərdan yanında el ile yazılmış bir vərəqdə 44 sot imza atmışdı. El ile yazmış. Sonra da bu, həmin o sənətlərdən de bize vermediler. Yıldırıma deyirdim, Yıldırım, bəs o Mərdan'da sənətçi hanı dedi ki, Mərdan'dadır. Mərdan'ın yanına gitmişim, Mərdan deyir ki, məndə sənət kalmır. 2013 bu 2014-cü ildə Ədliyyə Nazirliyində gedən notariyat zadında kontorunda orada onların surətini almışam. Sonra alıb baxıram ki 65 sot elə Mərdanda 44 evdə 65 sot torpağı o sənədləşmə aparıb. 24 sot da tamaşada. 89 sot. Halbuki 46 sot elə bilmən bunlara vermişim də elə bil torpaq. Güya sənədləşmə ilə. O 46 sot olub 89 sot. Bak 43 sotumu deyirdim bari şimdi 43 sotumu qaytarım görürüm. Deyir ki sənətləşmiş, sənətlər düzdür. Mənim sağ borcum zadım yoxdur. Hələ orada da bir Məli Məhəmməd nağılı yazıb. Orada məhkəmə zadında güya ki 2005-ci ildən neçə milyon pul verdi güya mana. Belə çox belə maraqlı bir belə bilən ki o Şah Abbasın nağılında onun vəziri ki deyir Şah Abbasın babası yuxusunda görür filanca. Bax, toşun, bax, mənim başıma gələn, bax, o haqqı sıfırları təsvir edir.